Heyvanların məktəbi. Heyvanların yox idi bir məktəbi. Yaratmaq üçün elmə həvəsi, təbi, məktəb olsun, qərar verdilər qəti. Heyvanlar içində açdılar məktəbi. Hansı heyvanın çoxdursa hörməti, direktor olsun, çünki var şöhrəti. Kimin işində yoxdursa töhməti, o götürsün bu şərəfli zəhməti. Maraqlıdır heyvanların oyunu, direktor təyin etdilər qoyunu. Təmtaraqla keçirdilər toyunu, qoyun da unutdu əsil soyunu. Mühafizəçi idi onun qoçəri, iki buynuz, bir sümüşdü, bir dəri. Mühafizəçi olan gündən bəri, yeyib içib, şellənirdi sərsəri. Tərbiyəçi etdilər qaşqaldağı, elə et ki, sonra çıxmasın ağı. Sonra başa keçirdilər ulağı, çox təriflədilər uzun qulağı. Tədrisi tapşırdılar bu heyvana, elə et ki, yaxşı dərs keçsin dana. Məktəb bənzəyirdi sanki zindana, şagirdlər də yığılmışdılar cana. Dovşana dedilər, yığ qəzet pulu, görmürsən eşşəyin yırtılıb çulu. Müəllimlər olmuşdu əmirin qulu, çoxu yoxsul idi, yox idi pulu. Müəllimlərin əksəriyyəti fağırdı, direktorun zəhmi yaman ağırdı. Ördək elan yazdı, iclas çağırdı, direktor iclasda xeyli bağırdı. Qaz dedi ki, elə bölkü dərsləri, heç çıxmasın quşların da səsləri. Kollektiv ayrılmışdı 5 hissəyə, direktor imkan vermirdi kimsəyə. Müəllimlərdən alırdılar zəng pulu, dərnək pulu, jurnal pulu, rəng pulu. Pul verməyənlər üst tutdu şöbəyə, dərsləri kesdi ikinci növbəyə. Bu məktəbdə zaman tərsə gedirdi, çəpiş, quzu, cücə dərsə gedirdi. Baş müəllimdir toyuq, ördək, bir də qaz, əvvəl oxu, sonra öyrən, sonra yaz. Bax, belə idi burada əhval halət, nə insaf qalmışdı, nə haq, ədalət. Rüşvət artdıqca artırdı rəzalət, töhmət alanda çəkmirdi xəcalət. Xoruza verdilər bir qırılmış saz, musiqi dərsində gəlbanla biraz. Xidmətçi sərçələr yığdı dənləri, it keçirdi humanitar fənləri. Məktəbdən gəlirdi heyvan səsləri, donuz yazmışdı summativ testləri. Atın keçdiyi təbiət dərsləri valeh edirdi dinləyən kəsləri. Tamarzı idi heyvanlar otla ətə, narazılar getdilər şikayətə. Şöhrət pərəstlik olmuşdu məharət, heyvanları bürüyürdü cəhalət. Keçi bəzəyirdi kitabxananı, kitab üstə incidirdi dananı. Tülkü bacarmırdı yazmaq, oxumaq, onun peşəsi idi torba toxumaq. Direktor təyin olan gündən qoyun, qururdu min fitnə, min hilə, oyun. Heç kim söz deyə bilmirdi qoyuna, atla iti o gətirdi oyuna. Yoxdu eşkəyin donuzla arası, töhmət almışdı təzə idi yarası. Qoyunun gözünün ağı, qarası, qumral quzusuydu, fağır balası. Əsas dərsləri vermişdi camışa, camış da meylin salmışdı qamışa. Dəvə baxıllıq edirdi camışa, vay o gündən məhsə bitə qarışa. Ad günündə direktora hədiyyə, hər bayramda çiçək, konfet, hədiyyə. Yox deyən yox, hə deyən çox, nə deyə, hey dedilər bu məktəbə bədiyə. Burada otaqların yamandı halı, qırıq stullarla doludur zalı. Rəfləri toz basıb, çirklənib qalı, bitmədi, söhbətin gələcək dalı. Çəkilmirdi bu məktəbin havası, bir gün düşdü müəllimlərin davası. Yumruq, təpik fırlatdılar havaya, bu iş keçdi əlbəyəxa davaya.
bir-birini söyüb təhqir etdilər, axır ki, işin sonuna yetdilər. Məktəbin adını biabır etdilər, direktordan şikayətə getdilər. Hamı yığıldı səs-küyə, haraya, baxmadılar nə ağa, nə qaraya. Yaltaqlar da tez düşdülər araya, sus etmək üçün alovlanan yaraya. Yatırmaq üçün buradakı ədavəti, yoxlamaq qəbul etdi bu dəvəti. Çoxalmışdı direktorun sərvəti, rüşvət verib işi bağladı qəti. Verdilər qoyuna adı töhməti, bununla bitdi heyvanların söhbəti. İtmədi qoyunun adı, hörməti, belə məktəb, belə məktəb heç görməmişsiz qəti. Diqqət edin siz təmsilin sonuna, dəymədilər qoyunun yun donuna. Şair, bəsdir bir də təmsil yazmasan, haqdan dönüb haq yolunu azmasan. İlqar, İlqar demə sözü tərsə qanana, vicdanın itirib haqqı danana. Vəzifədə özün Allah sanana, ibrət olsun bu heyvanlar məktəbi. Vəzifədə özün Allah sanana, ibrət olsun bu heyvanlar məktəbi. Bu heyvanlar məktəbi.